Binəqədi rayonundakı Sopsan boya fabriğinde baş veren yangına göre Fövqəladə Hallar Nazirliyinin əməkdaşları yaxınlıqdakı binalardan insanları təxliyə edib. Bir qaz axaraza istinadən xəbər verir ki, yangın söndürmə briqadaları bir neçə yüz metrəlikdə yerləşən hündür mərtəbəli binaların yüzlərlə tonluq su anbarlarını birbaşa yanğına yönləndiriblər. Əraziyə yaxın küçə və prospektlər də bağlanıb.